Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu tarixdə hava şəraiti kəskin dəyişəcək. Temperatur 8 dərəcə enəcək. Xəbərdarlıq xəbər verdiyimiz kimi sabahdan etibarən havanın temperaturu kəskin enəcək. Bakıda və Abşeron yarımadasında sentyabrın 6-sı axşamdan 7-sı səhərədək şimal-qərb küləyinin 15-20 əms, arabir 23-25 əmsdə güclənəcəyi gözlənilir. Rayonlarda isə 10-lu gündüzədək hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə leysan xarakterli yağış yağacağı gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-8 enəcək. Həmçinin çaylarda sululuğun artacağı da gözlənilir. Qeyd edək ki, sentyabrın 7-si axşam saatlarında Bakı və Abşeron yarımadasının bəzi yerlərində yağış yağacağı ehtimalı da var.